çağırılığa nə baş verib, nəyə görə çağırılmışsınız və indi nə proseslər baş verir? Məndən şahid qismində ifadə alıblar. Bildirirlər ki, Basta saytında güya biz ictimai fikri çaşdıran məlumatlar dərc etmişik. Deyirlər ki, iyunun 4-də və 6-sında Gəncədə baş verən hadisələrlə bağlı Bastada çıxan məlumatlar bilə-bilə yalan məlumat yaymaq olub. Bununla bağlı şahid qismində məndən ifadə alıblar. Sonra məni buraxdılar, dedilər ki, gedərsiniz sabah Bastanın qeydiyyatdan keçməsi ilə bağlı sənədləri gətirərsiniz. Amma mən buradan çıxıb biraz aralanandan sonra yenidən zəng gəldi və məni geri çağırdılar. Geri çağırdılar ki, bir sual qalıb, o suala da cavab verməlisiniz. Geri qayıdanda məlum oldu ki, bu bir sual məsələsi nə imiş? Onlar, deməli, bu Bastanın kompüterinin və mənim telefonumun bura təqdim olunmasını istəyirlər. İndi dostlara demişik ki, həmin kompüter və telefonu gətirsinlər və onlara təqdim edək. Kivlədə yazılmışdı ki, cinayət işi qaldırılıb. Bəli, mənə elan elədilər ki, Zakir Qaralovun əmri ilə 313-cü cinayət məcəlləsinin 313-cü maddəsi ilə fakt üzrə cinayət işi qaldırılıb. Yəni, cinayət işi mənə qarşı qaldırılmayıb, amma Bastada dərc olunan yazılara görə fakt üzrə cinayət işi qaldırılıb və o səbəbdən məni şahid kimi dindirdiklərini bildirdilər. İndi burada gözləyirik. Müstəntiqlər də bizim kompüteri ona təqdim eləməyimizi gözləyirlər. Kompüter təqdim olunandan sonra da deyiblər ki, istintak sirrinin yəqin ki, yayılmaması barədə də izahat alacaq. Daha doğrusu, iltizama sizə qol çəkdirəcəyik, hələ çəkdirməyiblər. Deməli, mənə 3 məqalə göstərdilər ki, bu məqalələr səbəb olubdur ki, bunlar hesab ediblər ki, Basta saytı ictimaiyyəti çaşdıran məlumatlar yayıb. Bu məqalələrdən biri iyulun 4-də 2 AXCP üzvünün saxlanması ilə bağlı xəbər verir. Bundan bildirdim ki, mən bu xəbəri yoxlamışam, həmin 2 AXCP üzvü həqiqətən saxlanılıblar. Digər 2 yazı isə sırf mülahizə yazılarıdır. Bu, Basta Analitik Mərkəzinin, üzr istəyirəm, Turan Analitik Xidmətinin, Turan Analitik Xidmətinin dərc etdiyi məqalələrdir. Söhbət azərbaycanlılar özlərinə xilas modeli tapıblar. Qisasçı axtarırlar. Mitingə getməyən azərbaycanlılar qisasçı axtarırlar. Yəni bu məqalədən gedir. Bir də söhbət gedir. Yenə Turanda dərc olunan Elmar Vəliyevin yıxılması sərlövhəli məqalədən. Həmin məqalə də bir sıra saytlarda dərc olunub, o cümlədən Basta saytında dərc olunub. Onun mənbəyini məndən soruşdular, mən də mənbəyinin həmin yazının özündə göstərildiyini qeyd etdim. İndi də sizə bu danışıq verdiyim, sizə müsahibə verdiyim məqamda məni deyəsən çağırdılar. Bundan sonra nə olacağını bilmirəm.